Sabah həvəskarları, hər birinizi salamlayıram. Yenə rayondayım, yenə qaynımın atasının evindeyim. Yadınızdadır bu. Bunun üzeri bütün bitlə doluydu. Və mən buna bircə dəfə, yəni burada 2-3 gün ərzində qalmışdım. Bu 3 gün ərzində bircə dəfə mostar dərmanı vurmuşdum. Videonun altında yazdınız ki, mostar onu təmizləmir, mostar boş şeydir və s. və ilaxır. Bu tərzdə şeylər yazırdınız. Biri deyirdi sabunlu su vur, biri deyirdi parçoklu su vur. Yaxınlaş. Baxın, bircə dəfə vurulan mostar. Heç bir budaqlarında gene yoxdur. Hətta yeni pöhrəsi var. Baxın. Var üzərində. O mostar dərmanı xeyir eləmir deyənlər. Mostar boş şeydir deyənlər. Bu da sizə cavab. Siz ya istifadə qaydasını bilmirsiniz, ya da ki dozasını düzgün eləmirsiniz. Ona görə də sizin vurduğunuz dərmanın effekti olmur. Səhv eləmirəmsə, mart ayıydı. Ya mart idi, ya aprel idi. Hansısa bayramda gəlmişdik bura rayona. Onda bircə dəfə vurmuşam. İstər o olsun, istər bu olsun. Baxın. Dedi, yapaqlarını qurtlar yiyirlər. Neysə bir qurtlar bunu yiyir. Amma heç bir budağında şey yoxdur. Genə yoxdur. Beləklə dostlar. Mostar dərmanı boş şeydir deyənlər, bu da sizə cavab. Qızıl güllərinizi vaxtında dərmanlayın ki, qızıl güllərinizi həşəratlar, yəni gənələr yeməsinlər. Belə, sizə göstərmək istədiyim buydu, demək istədim buydu. Əgər bəyəndinizsə, bəyən düyməsini basın, bəyənmədinizsə, dislike eləyə bilərsiniz.